Bir ağlamasın şehid anası, boy ağlasın onun məğlub etdiyi düşmən anası. Bugünkü gün Zəhra davamçısı xanım Zeynəb oxşarı. Xoşaloğa şehid anası. İnsan dünyasın değişer, ister ki qiyamətdə nədənsə idalansın. Bugünkü gün sənin övladın, sənin beyişdüğün, sənin cənnətin haçarı. İndi bizim Cavid qardaşımız, Cavid balamız xoş halıva ki, bu cürə oğul böyüttün sən. Ata sən də burada dur. Xoş halıva ki, sən evlad yetiştirdin. Sən fəxr elə ki, ay ana, sən ona o quşunda süd verəndə tək süd vermirdin ha. Sən ona dinin nə olduğun, qeyrətin, namusun nə olduğun, sən ona südü ilə onun ruhuna hoqduran anasan sən. Bugünkü gün Həzrəti Əli əleyhissalam şəhiddir. Şəhid atasıdır. Şehit babasıdır. Babasına. Fəxr eləcən. Ay Cavid atası. Sən gör Cavidin atasısan. Sən şehit atasısan. Sən peyğəmbər davamçısı Əli əleyhissalam oxşarısan. Bəzən insan baxar güzgüyə, fəxr eləyə, qürurlana. Bizim çat güzgüdə insan çat görünər. Bugünkü gün sizin qürurlu, məğrur durmuşuz da biz Erkan kimi, Talih kimi, Məhərrəm kimi, Əsəd kimi, qazilər biz öz əksimizi, bizim güzgülərimiz şəhid ataları, şəhid analarıdır. Bizim güzgümüz sizlərsiz. Siz nə qədər dik durub, məğrur olsun, biz bir o qədər öz əksimizi dik və məğrur görərik. Sıradan bir insan sənə nəyisə təsəlli versə, deyərsən, baladarı çəkən mənəm. Amma rəvanın mənəvi atası olan mən idim. Mənim 23 yaşında rəvanın gözümün qabağında yanıb kül oldu mənim balam. Mən o mənəvi atıyam.